şərait bizə onu deyir ki, reallıqda heç bir şey dəyişməyəcək və biz yenə də 2015-də rastlaşdığımız böhranla rastlaşacağıq. İdxalımız kəskin azalacaq, tələbatlarımız məhdudlaşacaq. Biz yenə də düşünəcəyik hansısa qeyri-neft sektoru barədə yenə düşünəcəyik. Yenə də beynəlxalq təşkilatlardan dəstək axtaracağıq və nəticəsi nə olacaq? Yenə də gözləyəcəyik ki, qiymətlər artsın, qazın ya neftin qiyməti artsın. Torul salam, xoş gördük səni ikincidə. Bu yaxınlarda 2022-ci illə bağlı yekun iqtisadi göstəricilər açıqlandı və ənənəvi olaraq Azərbaycan iqtisadiyyatında neft-qaz sektorunun hegemon mövqeyi qalmaqdadır. Rəsmi rəqəmlərə görə bizim ixracın 92%-i neft və təbii qaz ixracından ibarətdir. Amma bir maraqlı məqam da var. Son illər Azərbaycanda neft hasilatında ardıcıl azalmalar müşahidə olunur. Və bəzi hallarda bu onunla əlaqələndirilir ki, son bir neçə ildir OPEC Plus formatında daxil olan ölkələrə kvotalar tətbiq olunur. Amma biz həmin o kvota məsələsi ortaya çıxmadan əvvəl də əvvəlkilərə baxanda bu azalmanı görürük. Yəni son 10 ildə Azərbaycanın neft hasilatı 30%-ə yaxın azalıbdır. Elə ilk olaraq bundan başlamaq istəyərdim ki, niyə Azərbaycanın neft hasilatı ardıcıl olaraq azalmaqdadır və ümumiyyətlə bundan sonra bizim neft hasilatını artırmaq kimi bir resursumuz mümkündürmü? Çox sağ ol dəvət etdiyinə görə. Məsələ ondan da çox sadə əslində qalsa, özünüz də qeyd etdiyim kimi 2010-cu ildən bəri əslində qalsa son 10 ildə, yəni 2010-cu il pika çatmışdı, ondan sonra azalma başladı və hər il bəzən 10% azalırdı, bəzən sabit qalırdı, amma aşağı-yuxarı azalırdı. Və biz müşahidə edirik ki, əslində qalsa bütün proqnozlar da bunu sübut edir ki, azalacaq. Burada birinci amil çox sadə bir təbii amildir. Əlbəttə ki, müvafiq artıq yataqları köhnəlir, işlənməsi artıq çətinləşir. Nəzərə almaq lazımdır ki, ümumiyyətlə neftin çıxarılmasında texnoloji məsələlər vardır. Yəni bir çox hallarda tam nefti biz çıxarda bilmirik. Böyük hissəsini qalır orada. Yəni hardasa 20-50% arasında neft çıxarılır. Qalanı orada onsuz qalır və onu çıxartmaq artıq ya bahadır, ya da mümkün deyil bir çox hallarda. Və bir çox hallarda yəni bu çıxarılma əslində qalsa neftin qiyməti ilə bağlıdır. Yəni neftin qiyməti yüksəkdirsə, biz müvafiq addımları atırıq. Artıq daha da çox neft çıxarma ya da daha da çox belə çətin yataqlardan çıxardırıq. Amma neftin qiyməti aşağıdırsa, nəzərə alsaq ki, indi nisbətən yüksəkdir, amma ümumən belə görürük, əsas trend ondan ibarətdir ki, neftin qiyməti aşağı düşür. Bizə sərf eləmir artıq bununla məşğul olmaq. Və əslində qalsa bütün proqnozlar biz müşahidə etdik, yəni bütün proqnozlar məsəl üçün elə OPEC-in öz proqnozu var Azərbaycanla bağlı. Onlar qeyd edirlər ki, 2030-cu ilə kimi neftin hasilatı aşağı-yuxarı sabit qalacaq, amma 2030-dan 2035-ə artıq 14% azalacaq, ondan sonra daha da 16% azalacaq və tədricən azalmaya doğru gedəcək. Yəni indiki ilə müqayisədə 2040-cı illərdə artıq 2 dəfə az hasil edəcək. Başqa proqnozlar var ki, onlar o qədər də optimistik deyil, hətta ondan da belə bir pessimist var ki, ondan da aşağı düşəcək bizim hasilatımız. Məsəl üçün bizim Azəri çıraqla bağlı əsas yəni neft hasilatçımız Azəri çıraq günəşlidir. Rəsmi proqnoz ondan ibarətdir ki, bu il hətta 10% kimi azalma olacaq məhz orada və növbəti illərdə də nisbətən sabit qala-qala 2030-cu illərdən sonra yenə də azalma olacaq kəskin şəkildə. Yəni təxmin edirəm ki, yəni mümkündür əlbəttə ki, başqa bir yataqları işləmək. Əslində qalsa bizdə elə bir layihələr də var, amma onlar çox baha başa gələcəklər. Ona görə neftin qiyməti əgər indiki kimi sabit qalsa, biz bunun azalmasını müşahidə edəcəyik. Və əslində qalsa bu təbii prosesdir və bununla qarşı biz heç bir şey edə bilmirik. Təbii, həm texnoloji, həm təbii. Əlbəttə ki, texnologiyalar da dəyişməlidir. Bəlkə ona investisiya yatırmalıdır, amma bu böyük vəsait tələb edir. Yenə də qiymət məsələsidir. Yəni düşünürəm ki, yaxın dövrlərdə bizdə neftin hasilatının artırılmasını gözləmirik və rəsmi düşünürəm hökumət də bunu gözləmir və belə beynəlxalq ictimaiyyət də gözləmir ki, Azərbaycan birdən-birə artacaq və onsuz da sərf etmir bizə bu. 2022-ci ildən etibarən bizim gömrük statistikasında bir maraqlı məqam da gözə dəyir bu enerji məsələləri ilə bağlı. Əvvəlki illərdə adətən Azərbaycanın enerji ixracından əldə etdiyi gəlirin hardasa 70-80% neft satışından əldə edilən gəlirdən ibarət olurdu. 20-30% ətrafında isə təbii qaz satışından. Amma ötən ildən etibarən təbii qaz ixracından bizim gəlirlərimiz çox kəskin artıb. Hətta 40%-ə yaxını artıq təbii qaz ixracından əldə edilən gəlirdən ibarətdir. Bu baxımdan elə mən eyni sualı təbii qaz hasilatı ilə bağlı vermək istəyərdim ki, çünki bilirsən Azərbaycan Avropa ilə yeni bir müqavilə imzalayıb və təbii qazın ixrac həcmini artırmaqla bağlı öhdəliyi var və s. Azərbaycanın mövcud təbii qaz ehtiyatları bu ixracı 2 dəfəyə yaxın artırmağa imkan verəcəkmi?
Əslində qalsa gəlin təbii qaz əslində ehtiyatları, ümumiyyətlə neft, təbii qaz ehtiyatları bu həmişə belə manipulyasiya məsələsi bir çox hallarda olur. Rəqəm olaraq çox böyük göstərilə bilər. Yəni məsəl üçün eyni nefti qeyd edirlər ki, Azərçıraqda 500 milyon ton var da. İndi onu 25 ilə böləndə əlbəttə ki, normal rəqəm çıxmır. Yəni lazım olan rəqəm çıxmır, amma özümüzü təmin etmə səviyyəsi normaldır. Eynən qazla da bağlı əslində təbii qaz ehtiyatlarımız kifayət qədərdir Azərbaycan üçün belə deyək. İxracat məsələsinə gəldikdə burada hər şey illik hasilat həcmindən asılıdır. Yəni qeyd olunur ki, hardasa 2 trilyon kubmetr qaz bizdə var təxmini. İndi illik hasilat həcmi nə qədərdir? Hökumətin rəsmi proqnozunda qeyd olunur ki, 2025-ci ildə bizdə 50 milyarda çatacaq. Bu maksimal göstəricidir. Ondan ötürü keçmir. Yəni indiki mövcud olan yataqlarla, indiki mövcud olan infrastrukturla biz 50 milyard kubmetrdən çox hasil edə bilməyəcəyik heç bir halda. Yəni ondan sonra azalma gedəcək. Və Avropa ilə bu imzaladığımız bu bəyannamə, bəyanatdır və s. yəni o sənədə uyğun olaraq biz öhdəlik götürməmişik əslində qalsa. Biz sadəcə qeyd etmişik ki, biz çalışacağıq 2 dəfə artıraq. Amma mövcud infrastruktur, indiki mövcud olan infrastruktur bizim maksimum biz Avropaya çatdırma imkanımız var 13 milyard kublik. Ondan o tərəfə biz heç bir şey çatdıra bilməyəcəyik. Yəni borular imkan vermir. Yəni çox texniki məsələdir. Yəni borular bizə imkan verməyəcək ondan o tərəfə ixrac etmək. Və burada bir məsələ var, həm texnik, həm logistik tərəfi, yəni ixrac, təchizat məsələsi. O bizdə hələ yoxdur ki, biz 20 milyard edək. Və başqa tərəfi var, bizdə varmı bu qədər? Yəni təxminən bizdə yoxdur. İndi bizdə yeganə imkan var. Əlbəttə ki, bizim imkanımız var artırmaq. Bizdə Şahdənizin növbəti mərhələsi var. Bizdə Abşeron var. Bizdə günəşli var. Orada da mümkündür qaz hasilatını artırmaq. Amma orada qaz hasilatını artırmaq üçün iri investisiyalar tələb olunur. Bu yataqlar, yəni işlənmədə kimdədir? BP-dədir, Abşeron misal üçün Totaldadır. Onlar bunun üçün pul istəyirlər. Azərbaycan hökuməti biz başa düşdüyümüz kimi bəyanatlardan da, rəsmi çıxışlardan bununla bağlı hər hansı vəsait ayırmaq niyyətində deyil. Bunu yalnız müvafiq şirkətlər edəcək. Və biz bilirik ki, yəni Şahdəniz 2025-ci ildən sonra o növbəti mərhələsi işlənməyə başlayacaq. Digərləri isə ümumiyyətlə bəlli deyil nə vaxt olacaq. Yəni onlar vəsait istəyir bununla bağlı. Azərbaycan əslində qalsa özü vəsait ayıra bilər bununla bağlı, amma məsələ ondan ibarətdir ki, sərf etmir bizə bu. Çünki vəsait ayırsaq bu uzunmüddətli bir layihə olmalıdır, uzunmüddətli dövr tələb edir. Amma Avropa 2030-dan sonra deyəsən siyasətini dəyişdirmək istəyir, yəni qaz tələbatını aşağı salmaq istəyir, alternativ elektrik enerjiyə müraciət etmək istəyir. O da nə bizə sərf edir, nə bizdə BP fəaliyyət edir, ona sərf edir, nə də digərlərinə sərf etmir. Nəticə itibarilə düşünürəm ki, bizdə heç kim bu belə kəskin və radikal artımdan getməyəcək. Ola bilər 50 milyard, ola bilər 52 milyarda çatdıracaqlar ən yaxşı halda illik belə deyək hasilatı və onu da dayandıracaqlar. İndiki halda bizə indiki vəziyyət belə deyək tamamilə sərf edir. Çünki biz Avropaya məsələn 11 milyard kubmetr satırıqsa 5 milyardını müqavilə ilə satırıq, 5 milyarddan o tərəfini isə biz bazar qiymətinə satırıq. Bazar qiyməti yüksək olduğu üçün biz bundan kifayət qədər qazanırıq. Sabah hansı müqavilə imzalasaq, orada artıq sabit qiymət olacaq. Bizə o qədər də sərf etməyən ola bilər və eyni zamanda uzun müddətli olmalıdır. Sabah 2030-cu ildə Avropa siyasətini dəyişdirdi. Yəni 7 ildən sonra Avropa siyasətini dəyişdirdi. Biz nə bundan qazanacağıq, nə vəsaitlərimizi qaytaracağıq, nəticə itibarilə biz hər şeydən məhrum olacağıq. Ona görə indiki mərhələdə düşünürəm ki, bir çox hallarda həm müşahidə edirlər hamı vəziyyət nə yerdədir. Yəni gələn 2 ildə nə baş verəcək, ondan asılıdır hər şey. Çünki burada bütün investisiyalar uzun müddətlidir. Və düşünürəm ki, bu istiqamətdə ciddi bir addım atılmayacaq. Və nəzərə almaq lazımdır ki, daxili tələbat da bizdə artır. Yəni alternativ elektrik enerji barədə çox da danışsaq, o hələ bizi tam təmin edə bilmir və hətta 30% o ən perspektivdə olanı göstərəcək. Onu da təmin edə bilmir və bizim elektrik enerji istehsalımız artır ildən ilə. Biz öz tələbatımızı yerinə yetirməliyik və təxmin edirəm ki, öz tələbatımız da yaxın bir neçə ildə 1 milyard artacaq ən azı. Bu da əlbəttə ki, ixrac imkanlarımızı azaldır və ixrac imkanlarımız eyni zamanda öhdəliklərimiz də var. Bir çox ölkələrlə Türkiyə, Gürcüstan qarşısında öhdəliklərimiz var. İndi bizə müəyyən qədər sərf eləyir ki, Türkiyə tam 10 milyardı əldə etmir, 8,5 əldə edir hardasa. O 1,5 milyardı biz Avropaya ixrac edə bilirik. Amma sabah əgər Türkiyə tam 10 götürsə bizdən, nəticə etibarilə bizim bu imkanlarımız olmayacaq. Və yəni bu öhdəlikli şəraitində biz hələ də əlavə investisiya yatırıb hasilatımızı artırmaq ümumiyyətlə belə deyim, məntiqli cəhətdən sərf etmir bizə heç bir halda. Yəni indiki vəziyyət aşağı-yuxarı
imkan verir ki, Azərbaycan iqtisadiyyatı müəyyən qədər nəsə qazansın və belə də davam etsin. Ümumiyyətlə ötən il məncə bütün dünyada ən çox müzakirə edilən məsələlərdən biri enerji məsələsi idi, xüsusilə Avropada. Çünki ötən ilin fevralında Rusiyanın Ukraynaya hücumundan sonra Avropa ölkələri Rusiyaya qarşı sanksiyalar tətbiq etdilər və onlar birmənalı olaraq qərar verdilər ki, Rusiyadan olan enerji asılılığını azaltmaq lazımdır və müxtəlif alternativlərin axtarışına keçdilər. Və tez-tez biz Azərbaycanlı rəsmi şəxslərdən və bəzi ekspertlərdən də açıqlamalar eşidirik ki, Azərbaycan Avropanın enerji xəritəsini dəyişdi, əsas oyunçulardan birinə çevrildi və s. Bunu dəqiqləşmək istədim ki, doğrudan da Azərbaycan Avropa bazarında Rusiyadan o boşalan yeri dolduracaq qədərmi bir oyunçuya çevrilib? Yəni hal-hazırda bu böhrandan sonra Azərbaycanın Avropanın enerji təminatındakı rolu və payı necə dəyişdi? Burada əslində qalsa rəsmi statistika istinad etməliyik də. 2022-ci nəticələrinə görə Avropa İttifaqının qaz təchizatında Rusiyanın payı 25% təşkil etdi. Ondan əvvəlki ildə bu 45-50% civarında idi. Yəni kəskin şəkildə 2 dəfə azaldı onun payı. Bəs Azərbaycanın payı nə oldu? Avropa Komissiyasının məlumatına görə 9 ay nəticəsinə görə Azərbaycanın payı 3,5% idi. Yəni Azərbaycan payı ondan əvvəl hardasa 2-3% civarında idi. İndi isə 3,5 oldu. Yəni ciddi sürətdə dəyişmədi. 0,5%. Hələ nəzərə almaq lazımdır ki, Avropanın tələbatı azaldı. 10% civarında azalıb Avropanın tələbatı. Yəni hətta o səviyyədə belə bizim payımız ciddi sürətlə dəyişmədi. O bəllidir ki, biz 8 milyard satırdıqsa, 5-8 milyard arası satırdıqsa, satmaq imkanımız var idisə, indi 11, yəni ciddi bir fərq. Yəni öz payımız ola bilər absolut rəqəmlərdə 2 dəfə arta bilər, amma Avropa üçün bu çox da yüksək rəqəm deyil. 360 milyard kub metr idxal edən, yəni bir struktur üçün bu çox da böyük bir rəqəm deyil. Və nəzərə almaq lazımdır ki, ümumiyyətlə Azərbaycan barədə çox danışılır. Nəyə görə? Avropanın əslinə qalsa digər mənbələr hesabına Rusiyanın payını əvəz etmə imkanı var. Bu sıxılmış təbii qazdır, bu Şimali Afrikadan əldə olunan qazdır və s. yəni. Amma məsələ nədən ibarətdir? Sadəcə sıxılmış təbii qaz daha bahadır. Yəni ABŞ-ın satdığı sıxılmış təbii qaz çox bahadır. Və o əlbəttə ki, Avropa üstünlük verir ki, boru qazına ki, o daha ucuzdur və əlbəttə ki, bu şəraitdə Azərbaycan barədə danışılır. Çünki belə deyək, indiki mövcud olan borular hardan var? Yəni Şimali Afrikadan var, Norveçdən var, daxili Niderlanddan var və Azərbaycandan var. Və əlbəttə ki, 4 mənbə arasında Azərbaycan sadəcə sonuncudur o mənbələr arasında. İndi Şimali Afrikada artıq 2 dəfə artırmağa çalışır bu ixracatını. Yəni əgər Şimali Afrika 2 dəfə artırsa, əgər Avropa tamamilə öz sıxılmış təbii qaz imkanlarından istifadə etsə, Azərbaycan burada heç bir rol olmayacaq. Azərbaycan lazım olmayacaq artırmaq. Yəni sadəcə Avropa daha ucuz nəyisə əldə etsin deyə Azərbaycanı tez-tez qeyd edir. Amma Avropa özü bu pul yatırmaq istəmir. Avropa Azərbaycandan yalnız o zaman da istifadə etmək istəyir ki, daha ucuz götürək sizdən. Yəni burada məsəl üçün biz ixracı artırmaq üçün boruları, kompressor stansiyaları və s. vəsaitə ayırmadı. Avropa bunu etmək istəmir bu dəqiqə. Və nəticə itibarilə biz daha ucuz satırıq deyə, yəni sıxılmış təbii qazla müqayisədə bizdən əldə etmək. İndi o cəhətdən vacibliyimiz ola bilər müəyyən qədər artdı ki, biz təmin edəcəyik. Amma bizim imkanlarımız məhduddur. Əlbəttə ki, yaxşı imkanlarımız olsaydı, məsələn, Rusiyada kimi infrastruktur olsaydı, yəni Rusiya öz infrastrukturundan yalnız 60% istifadə edirdi. Elə bir böyük bir infrastrukturumuz olsaydı və bir dəfəlik bizdə 2 dəfə artırma imkanımız olsaydı, əlbəttə bizim rolumuz çox olacaqdı. Amma bizim elə bir imkanlarımız yoxdur. Və belə deyək, əgər Avropanın enerji xəritəsinə belə baxsaq, bizim hətta bu dəqiqə, yəni alternativ olaraq Rusiya çıxış etmək imkanımız yoxdur. Yalnız ən yaxşı halda Yunanistan üçün, yəni Bolqarıstan üçün belə kiçik, nisbətən kiçik belə deyək, ölkələr üçün müəyyən əvəzedici rol oynaya bilər. Amma o dövrə kimi hələ Avropa öz infrastrukturunu belə deyək, normal səviyyə çatdırması və son zamanlarda biz müşahidə edirik ki, sıxılmış təbii qazın da qiyməti aşağı düşür nisbətən artıq. Yəni ümumiyyətlə təbii qazın qiyməti aşağı düşür və böyük ehtimal əgər normal səviyyəyə çatsa, artıq Azərbaycanın belə ehtiyacı da olmayacaq. Biz bayaq ixrac rəqəmlərindən danışdıq, amma bizim təbii ki, büdcə gəlirlərimizdə də enerji sektorunun çox ciddi payı var. Yəni rəsmi rəqəmlərə görə 50%-dən də bir qədər artıq hissəsi Azərbaycan dövlət büdcəsinin birbaşa və yaxud dolayı yollarla enerji sektoru hesabına formalaşır. Və biz həm də bayaqdan onu danışırıq ki, bir tərəfdən hasilat azalır, digər tərəfdən qiymət indi nisbətən yüksək olsa da qarşıdakı illərdə astronomik hədlər gözlənilmir. Bəs bu nə vəd edir bizim büdcəmiz üçün, Azərbaycanın gəlirləri üçün? Enerji gəlirləri azalır,
qeyri-neft sektorunun gəlirləri müəyyən qədər artmasa da yenə də cəmi 3 milyard dollarlıq bir ixracdan söhbət gedir. Heç bizim idxalımızın yarısı belə eləmir. Belə bir şəraitdə bu günün perspektivindən baxanda bizi nə gözləyir? Biz bugün perspektivindən baxanda bəllidir biz nə gözləyir. Çünki heç bir plan yoxdur, heç bir strateji yol xəritələri var idi, fəaliyyət planları var idi çoxlu sayda. Onların heç biri demək olar ki, normal yerinə yetirilmir. Ən yaxşı halda bəzi bəndləri çox effektiv yerinə yetirilir, amma bir çox bəndləri ümumiyyətlə yerinə yetirilmir. Və əslində qalsa biz sonuncu il bizi xüsusi olaraq bunu göstərdi. Yəni xüsusi olaraq nəqliyyat sahəsində biz müşahidə edirik ki, Azərbaycan hazır deyildi sən demə. Bizdə neçə illər dedilər ki, Azərbaycan nəqliyyat dəhlizinə çevrilməlidir, amma 2022 göstərdi ki, biz buna hələ hazır deyilik. Yəni kifayət qədər yüklər getdi Azərbaycandan və Azərbaycan faktiki bütün imkanlardan maksimum istifadə edirdi, amma kifayət etmirdi. Yəni göründü ki, hazır deyil hələ heç bir şey. Bu nəqliyyat hamına çevrilməyə hazırdır. Baxmayaraq ki, strateji yol xəritəsi 2016-cı ildə qəbul olunmuş, orada artıq bu var, yəni artıq rəqəmlərin 2-3 dəfə artırılması məsələsi var, amma biz artırmamışdıq hətta. Məsələ ondan ibarət biz görürük ki, bunun istiqamətində heç bir addım atılmır. Nə gözləyir bizi? Əslində qalsa yaxşı addım ondan ibarət ola bilərdi ki, biz daha çox emala fokuslanaq. Əgər neftimiz, qazımız var əslində qalsa, o kifayət qədərdir bizim üçün, şəxsən bizim üçün, Azərbaycan üçün kifayət qədərdir və yaxın 30 ilə kifayət edəcək ən azı. Yəni öz tələbatımızı təmin etmək. Əslində qalsa əgər biz emala daha çox yönəlsəydik, yəni təbii qazın emalı olsun, neftin emalı olsun, yəni müvafiq məhsulların hansı ki, onlardan istehsal olunur, yəni kifayət qədər genişdir. Əlbəttə ki, bu bizə hansı perspektivlər verə biləcək. Yəni çünki bizim üçün ucuzdur, həm neft, həm təbii qaz və biz bunun hesabını nəsə qazana bilərdik dünya bazarında. Təəssüflər olsun ki, bu addımlar əslində qalsa bir 20 il əvvəl atılmalı idi. O atılmamışdı. Biz yalnız xam neft və xam təbii qazla məşğul olurduq. İndi yalnız gördüyümüz odur ki, yalnız təbii qaz istiqamətində hansı addımlar, karbamid olsun, digər olsun, metanol olsun, amma başqa istiqamətdə heç bir şey atılmır. Yəni əslində qalsa biz bundan istifadə edə bilərik, amma bu potensialdan yoxdur. İndi qeyri-neft sektoru barədə danışmışkən, məntiq tələb eləyir ki, indi biz qazandığımız o əlavə mənfəətlər var ki, hansı ki, neft və qazın qiyməti artımından qazanmış, onları investisiya yatıraq ki, başqa sahələrə, inkişafına. Amma bizim son illər müşahidə etdiyimiz ondan ibarətdir ki, o deyil. Yəni hətta Maliyyə Nazirinin qeyd etdiyi kimi əldə olunmuş büdcənin qənaəti işğaldan azad olunmuş torpaqların bərpasına yönəlmişdi. Yəni daha tikintiyə yönəlmişdi və bu tikinti gələcəkdə heç bir ciddi bir effekt verməyəcək. Nəzərə alsaq ki, ora əhali nə vaxt köçəcək, istifadəsi nə vaxt başlanacaq və s. Yəni iqtisadiyyatı əlavə dəyər yaratmayıb və ümumiyyətlə o zaman yaratmayacaq. Hətta indi də yaratmır faktiki olaraq. Yəni ən yaxşı halda bilməm beton istehsalı artacaq, amma o da müvəqqəti söhbətdir. Və nəticə itibarilə biz indi müşahidə etdiyimiz ondan ibarətdir ki, sabah bizdə hansı böhran yaşansa və böhran zamanı biz bu barədə düşünəcəyik. Həmişəki kimi, yəni 2015-də olduğu kimi, 2008-də olduğu kimi, yalnız o halda biz başlayırıq nəsə düşünməyə, gələcək addımlar, amma o artıq gec olacaq. Amma indiki şərait bizə onu deyir ki, reallıqda heç bir şey dəyişməyəcək və biz yenə də 2015-də rastlaşdığımız böhranla rastlaşacağıq, idxalımız kəskin azalacaq, tələbatlarımız məhdud qaçacaq, biz yenə də düşünəcəyik hansısa qeyri-neft sektoru barədə yenə də düşünəcəyik, yenə də beynəlxalq təşkilatlardan dəstək axtaracağıq və nəticəsi nə olacaq? Yenə də gözləyəcəyik ki, qiymətlər artsın, qazın ya neftin qiyməti artsın. Perspektivlər deyir ki, belə bir hal baş verməyəcək yenə də. Yəni neftin, qazın birdən-birə nə vaxtsa qiyməti artması gözlənilmir heç kim tərəfindən. Amma görünür yenə də biz ona inanırıq ki, nə vaxtsa bu yenə də baş verəcək. Amma ümumən yəni iqtisadiyyatın perspektivləri barədə danışsaq, çox da belə gözəl deyil bu perspektivlər. Tikinti yenə də tikinti və yeni tikinti. Təəssüflər olsun ki, bu 20 il, son 20 il tikintiyə sərmayələr əlavə dəyər verməyən sərmayələr. Yəni necə var idi, elə davam edir və düşünürəm ki, siyasətdə biz dəyişiklik görmürük, müşahidə etmirik o siyasətdə. İnvestisiyalar yenə də artmır. Yəni real iqtisadiyyat investisiyalar, mən demirəm neftə investisiya. Neftə investisiyalar var onsuz da. Tikintiyə investisiyalar var, amma real iqtisadiyyat yenə də kənarda qalır. Və yenə də alternativ enerji özü. Biz orada yalnız iri perspektivli layihələr görürük, hansı iri miqyaslı layihələr. Onların reallaşması biraz şübhəlidir bir çox hallarda. Elə mən də ora gəlmək istəyirdim ki, son dövrlər Azərbaycanda enerji ilə bağlı ən çox müzakirə edilən məsələlərdən biri yaşıl enerji. Hətta Azərbaycan bəzi Avropa ölkələrinin elektrik enerjisi ixracı ilə bağlı addımlar atır. Bu nə qədər realdır? Bizim infrastrukturumuz və mövcud resurslarımız buna imkan verirmi və bu sahədə elektrik enerjisi
ixracından gəlirlərimiz həmin o azalan neft-qaz gəlirlərini örtə biləcək qədərdirmi? Yox, bir məsələdən ibarətdir ki, elektrik enerjini adətən uzun məsafədən idxal etmirlər. Bir çox çünki elektrik enerji daha sadə özündə istehsal etmək daha ucuz başa gəlir. Nəinki xam mal idxal etmək daha ucuz başa gəlir. Və Azərbaycan bu perspektivlər barədə danışarkən başa düşmək lazımdır. Bu yaxınlarda qeyd edir. Qara dənizin altı ilə nəsə ixrac etmir. Bəli. Yəni bu biraz çox belə şübhəli layihələrdir. Yəni qrandioz belə layihələrdir. Məsəl üçün bir neçə il əvvəl, 5 il, 6 il əvvəl bizdə Xəzər dənizində nəsə etmək istəyirdilər. Dəniz enerjisini, ya külək enerjisini əldə etmək. Çünki o yenə də iri miqyaslı bir layihə idi. Az qala milyardlıq layihə idi. Bəlli deyildi hansı məqsədlə onu tikmək istəyirlər və yaxşı ki tikmədilər. Yəni eyni şeylər biz indi müşahidə edirik Qarabağla bağlı. Eyni məqamlar, eyni iri miqyaslı layihələr, eyni yəni və məsələ ondan ki, or hələ heç kim investisiya etmir bu layihələrə. Yəni yalnız BIP-in bir layihəsi var, o nisbətən kiçikdir və digərləri, amma iri layihələrə heç kim investisiya yatırmır. Və bu yeri göstəricidir ki, hətta dövlət belə özü investisiya yatırmır bu layihələrə. Çünki başa düşür ki, bəlli deyil sabah nə olacaq və ümumiyyətlə gəlir gətirəcəkmi ya yox. Və elektrik enerji ixracı barədə danışarkən, əlbəttə elektrik enerji qonşu ölkələrə ixrac olunur. Bu normaldır. Biz onsuz da məşğuluq onunla Gürcüstana, hətta Türkiyəyə ixrac edirik müəyyən hissəsini, amma yenə də başa düşürəm burada texniki məsələ var da. Nə qədər uzun məsafəyə ixrac olunsa, o qədər çox itki baş verəcək və texniki tərəfini tam aydın izah etmək çətindir, amma hər bir halda biz hətta Türkiyəyə ixrac etdiyimiz bu Gürcüstandan asılı bir şeydir. Yəni indi Gürcüstan infrastrukturu imkan verəcəkmi bu qədər ixrac etmək? Gürcüstanın öz tələbatı var. Yəni burada bir çox məsələlər var və düşünmürəm ki, bu nə var? Reallaşar yalnız o zaman ki, elektrik enerjinin qiyməti birdən belə qalxar, 2-3 dəfə qalxar. Amma dünya bazarında belə bir meyllər yoxdur. Yəni biz müşahidə edirik ki, məsəl üçün İspaniya başladı artıq hidrogen istehsalı və ixracının və sair məsələlərini başladı. Bilmirəm, Avropa özü başladı öz daxili infrastrukturunu qurmaq və eyni zamanda enerji effektivliyi məsələsi qaldırıldı artıq. Yəni hətta Azərbaycan Milli Fəaliyyət Planı qəbul edib bununla bağlı enerji effektivliyi ilə. Bu şəraitdə bizim enerji ehtiyac yüksək olmayacaq. Yəni mən düşünmürəm ki, ümumiyyətlə elektrik enerji öz-özlüyündə hansısa bir üstünlük bizə verəcək. Sadəcə biz öz resurslarımızdan əgər effektiv istifadə etsək, biz ən azı bu sahədə ucuz elektrik enerji əldə edəcək, özümüzü ən azı təmin edəcək. Yəni inkişaf cəhətdən bizə bu xeyir verə bilər. Maraqlı söhbət üçün çox sağ ol, Toğrul. Təşəkkür edirəm. Təşəkkür.